Əslində bu sadalarınız qurumlara verilməsi məcburiyyətdən irəli gəlir. Mən hesab edirəm ki, Beynəlxalq Bank hansısa məmurun göstərişi ilə Hacı İbrahim Nehrəmliyə bu əslində bir piramida əməliyyatı olaraq qurulmuş, əvvəldən düşünülmüş və məqsəd dələduzluq etmək məqsədi ilə bu addımlar atılıb. Mən hesab edirəm ki, dövlət əlaçsızlıqdan qalıb o proyekti özünə götürüb. Çünki Beynəlxalq Bank dövlət bankıdır, 50%-dən yuxarı dövlətin səhmləridir və təkcə bu layihə yox, bir çox layihələr, təqribən mətbuata sızan o rəqəm idi 2012-ci illərdə, mən bu məlumatlarla tanışam, təqribən 12 milyard dollardan yuxarı vəsait belə girovsuz layihələrə verilib. Əslində, Xəzər Adaları layihəsinin yaranma tarixinə və onun ətrafında baş verən hadisələrə baxmış olsanız, görərsiniz ki, həmin şirkətin adı müxtəlif qalmaqallarda hallanıb. Belə demək mümkündürsə, əvvəlcən onun qiyməti 2 milyard dollar qiymətləndirilib, sonra birdən belə bir il ərzində 25 milyarda çıxıb, sonra isə mən onun haqqında film nümayişini izlədikdə NTV kanalında və xarici mətbuat orqanlarında 100 milyarddan yuxarı belə bir layihə. Mən o zaman bir neçə dəfə yazdım bu barədə. İntervyular verdim ki, bu əslində bir piramidadır və bu mütləq bankrot olan bir müəssisə olacaq. Çünki bazar araşdırması aparılmayıb və o Xəzər Adalarında nəzərdə tutulan mənzillərin qiyməti əslində o zaman 3000 manat civarında hesablanırdı. Mətbuata sızan rəqəmlər buydu. Və çox bir bahalı layihə idi. Əslində, neft pullarının çox axın olan zamanı, 2008-ci il, 2009-cu il, 2010-cu il, o illər, 2008-ə qədər olan period. Belə layihələrin ortalığa çıxması bir də onu göstərirdi ki, Azərbaycanda məmur sahibkarlığı və insarçılıq çox ciddi şəkildə dövlətə ziyan vurur. Və nəticə itibarilə dövlət bankını bankrot səviyyəsinə gətirdilər və onun da aqrar banka verilməsi, o kreditlərin sağlamlaşdırılması ilə bağlı bir deyək ki, müvəqqət addım idi. Sonra da korporasiyası verilməsi, korporasiya yaradılıb ora verilməsi də mən hesab edirəm ki, bu layihəyə ağlı başında olan heç bir biznes adamı maliyyə yatırmaz. Adətən belə layihələr böyük fondların hesabına maliyyələşə bilər. O böyük fondlar da hansı ölkələrə vəsait qoyur? Hansı ölkələrdə ki, stabil iqtisadiyyat var? Hansı ölkədə də ki, deyək ki, iqtisadi rəqabətlik var? Və daşınmaz əmlak daha cəlb edicidir. Çox təəssüf ki, bizim ölkəmiz müxtəlif beynəlxalq reytinglərdə hələ də qapalı iqtisadiyyat kimi hallanır. Eyni zamanda şaxələnmiş iqtisadiyyatımız yoxdur və məmur sahibkarlığı var. Və digər jurnalist araşdırmalarında Azərbaycandan küllü miqdarda kapital axını belə demək, beynəlxalq jurnalist araşdırmalarında mövcuddur. Yəni, belə bir kapital axını olan ölkəyə əslində o fondlar, Norveç fondu olsun, Səudiyyənin fondu olsun, Qətər fondu və müxtəlif ölkələrin müxtəlif fondları var ki, əslində vaxtilə neft vəsaitləri hesabına formalaşmış fondlardır. Və o fondlar belə layihələrə vəsait qazanmaq üçün bir layihə kimi baxırlar. Və Hacı İbrahim Nehrəmlinin bu layihəsi və mətbuatda biz gördüyümüz, eşitdiyimiz məlumatlar onu deməyə əsas verirdi ki, bu da belə fondları Çində, Türkiyədə, Ərəbistanda, müxtəlif ölkələrdə axtarırdı. Onları dəvət edirdi, müxtəlif pozlar verərək şəkillər çəkdirirdi. Ancaq kökündə duran məsələ, deməli, dövlət vəsaitlərini kredit kimi cəlb etmək, kredit resursları kimi və şişirdilmiş layihəni təqdim edərək o vəsaitləri mənimsəmək olur. Mən hesab edirəm ki, onun arxasında böyük məmur və yaxud əlləri dövlət resurslarına çıxışı olan adam olmasaydı, Hacı Nehrəmli bunu həyata keçirə bilməzdi. Mən də biz təəssüflə qeyd edim ki, ölkədə
kredit çatışmamazlığı var. İllər boyu sahibkarlar, vətəndaşlar az faizli, uzun müddətli kredit axtarırlar. Ancaq birdən-birə belə perspektiv olmayan bir layihə, hər halda məlum olan 850 milyon manat civarında vəsaitdən gedir söhbət. Yəni, digər vəsaitləri mən deyə bilmərəm, ancaq bu mətbuata sızdırılmış 850 milyon manatdır. O zaman da dolların kursunu nəzərə alsaq 78 qəpiydi. Bu kifayət qədər böyük məbləğdir. Belə bir məbləğin bir nəfərə girovsuz verilməsi və bu yarımçıq layihəni girov kimi qəbul edilməsi əvvəlcədən düşünülmüş planıymış. Və burada həm bank işçiləri, həm sahibkar deyək ki, müxtəlif danışıqlara gedərək bu əməliyyatı həyata keçirmişlər. Nazim bəy, ümumiyyətlə sizcə bu layihənin potensialı var mı? Yəni, layihəni tamamlamağa nə qədər vəsait tələb olunur? İstənilən layihənin, deyək ki, perspektivi ola bilər. Dediyim kimi, müxtəlif şərtlər var. Təbii ki, Azərbaycan iqtisadiyyatı açıq olmuş olsaydı, Azərbaycanda vətəndaşların ümumi vəziyyəti, əslində bu layihələr bayaq dediyim kimi, daşınmaz əmlak ilə bağlı olan layihələrdir. Əslində orada 1 milyon vətəndaşın yaşayışı nəzərdə tutulurdu. Belə bir mətbuatda belə 1 milyon vətəndaş yaşaması, 1 milyon sakinin orada olması deməli gör nə qədər mənzil. Ən azı orta statistik Azərbaycan ailəsini 4 nəfərdən götürsək, 250 min ev mənzildən gedir söhbət. Və bu 250 min mənzil, mən qeyd edim ki, təqribən Bakı şəhərində 400 min ailə evsizli kirayələrdə yaşayır. Və belə böyük bir şəhərin salınması və digər infrastrukturlarla birgə dediyim kimi bu mənzillər çox baha edirdi. Yəni bu işin perspektiv baxımından belə layihələrin dediyim kimi ölkədə biznes mühiti normal olmalıdır. Vətəndaşların o mənzilləri almaq imkanları olmalıdır. Çox təəssüf edirəm ki, orta statistik Azərbaycanlı bu mənzilləri ala bilməz. Həm də ki, belə mənzillərin alınması, məsəl üçün Dubai misalını gətirsək, deyək ki, daha çox daşınmaz əmlakın satıldığı və müxtəlif ölkələrdən biznes adamlarının, tanınmış şəxslərin onlarda mənzil və yaxud mülk sahibi olmaqları normaldır. Çünki azad iqtisadi zona var. Vergiləri və güzəşləri mövcuddur və deyək ki, daşınmaz əmlakın artma qiymətindən, deyək ki, illik olaraq artımı onları cəlb edir və adətən belə yerlərə daha çox korrupsiyadan qazanılmış vəsaitlər yönəlilir. Normal biznesmen, normal adam əslində böyük bir maliyyə yatırımı etməz daşınmaz əmlaka. Hə. Yeri gəlmişkən deyək ki, Amerika Birləşmiş Ştatlarında indi hal-hazırda o milyarderlərin mülklərinə, yaşadığı yerlərə baxsanız, görsəniz, onların adekvat olaraq o dərəcədə deyil. Yəni, onların məcmu kapitalınla məxsus olduqları daşınmaz əmlak bir o qədər fərqli deyil. Yəni, ciddi fərq yoxdur arada. Ancaq Azərbaycan kimi ölkələrdə mən hesab edirəm ki, belə bir proyektlərin böyük bir perspektiv olmaz. O zaman dediyim ki, ola bilər ki, iqtisadiyyat tam şəffaflansın, monopol aradan qalxsın, məmur sahibkarlığı ləğv olunsun və ölkə azad ölkələr siyasına daxil olsun. İnsanlar niyə gedir Havay adalarında, digər yerlərdə daşınmaz əmlak alır, Londonda, deyək ki, qərb ölkələrində? Harada ki, onun mülkiyyət toxunulmazlığı var. Siz təsəvvür edin ki, Xəzər adaları inşa olunana qədər, deyək ki, o təməli qoyulana qədər və yaxud digər proseslər Bakı şəhərində bir çox mülkiyyətçilərin, yüzlərlə, minlərlə, on minlərlə mülkiyyətçilərin hüquqları pozuldu. Keçmiş Basin küçəsində indi qış parkı sayılan yerlərdə vətəndaşlar evlərindən necə çıxarıldı. Sovetski deyilən məhəllə, Qara şəhər və digər yerlərdə. Yəni, bu, təbii ki, bu materiallar, jurnalist araşdırmaları, digər material reportajlar beynəlxalq mətbuata sızır və potensial alıcı, potensial
vəsait qoymaq istəyən sahibkar mı, biznesmen mi, şirkət mi? Belə mətbuatdan məlumatları oxuyur və təbii ki, onun mülkiyyət hüquqlarının burada təmin olmayacağı qərarına gəlir. Və bu da ölkəyə inamı etibarı azaldır və Azərbaycanda daşınmaz əmlak alıb, deyək ki, investisiya kimi yatırmaq istəyən çox az əcnəbi tapılar bu məlumatlar fonunda. Təbii ki, bunlar dəyişmiş olsa, münasibətlər yenidən formalaşmış olsa, mən hesab edirəm ki, Azərbaycan cəlb edici olar. Ancaq yeri gəlmişkən onu deyim ki, ölkə başçısı da bir neçə dəfə bu barədə çıxışlar etmişdi ki, deyək ki, biz Qara Şəhərlə bağlı, deyirsiniz, Ağşəhər proyekti var idi, digərləri var idi. Baxırsınız, görürsünüz, bütün proyektlərin arxasından məmur sahibkarlığı çıxır. O proyektləri icra edənlər aşağı-yuxarı adları müxtəlif qalmaqallarda çəkilir. Və buna da inam etibar azalır. O baxımdan biz ya ölkəmizi normal vəziyyətə gətirməliyik ki, nəinki Xəzər Adaları kimi layihələr, bəlkə də daha böyük yatırımlar oluna bilərdi Azərbaycana. Çünki həm müsəlman ölkəsi kimi cəlb edicidir. Çünki siz bilirsiniz, Türkiyə, Səudiyyə, Qətər və digər o Küveyt kimi ölkələrin 100 milyardlarla dollar vəsait yatızdırıblar onlar otelçiliyə, turizm sektoruna, daşınmaz əmlaka və bunlar Azərbaycana da gələ bilərdi. Həmi deyək ki, bizlə bir mənəvi tarixi bağları ilə bağlı, həm də ki, biz qərblə şərq arasında bir körpü rolunu oynayırıq. Hər halda müxtəlif kommunikasiyalar Azərbaycandan keçir. Azərbaycanın həmi coğrafi şəraiti, həmi yerləşdiyi bölgə daşınmaz əmlak bazarı üçün də bir perspektiv bazardır. Ancaq dediyim kimi, daşınmaz əmlakın istifadə olunması, tikilməsi və inkişaf etdirilməsi əsas bank sektoruna bağlıdır. Bank sektorunda da bilirsiniz, ciddi instarlaşma mövcuddur. Azərbaycanda da bank kreditləri çox yüksək faizlə verilir. Bu mənada yerli istehsalçılar üçün, yerli yatırımçılar üçün Azərbaycan cəlb edici bazar deyil. Yəni, ancaq dediyim ki, perspektivləri var, bütün bunlar müxtəlif addımlarla tənzimlənə bilər. Anladım. İndi bir cümlə ilə Xəzər Adalarının gələcəyini necə qiymətləndirirsiniz bir cümlə ilə? Mən yaxın perspektivdə Xəzər Adalarının layihədə nəzərdə tutulmuş vəziyyətə gətirilməsindən pessimistəm, özü də çox pessimistəm. Bu yaxın gələcəkdə mümkün olan şey deyil.